Salam değerli şagirdler, bildiğimiz kimi 19 aprel Güvən Nəşriyyatının bütün qruplar üzrə sınaq imtahanı keçirilmişdi. 10-cu sinifin Azərbaycan dili və ədəbiyyat suallarını, yəni izahını qrupa yerləşdirdi. İndi isə 9-cu sinif Azərbaycan dili suallarının izahını qrupa yerləşdirəcəyik. Vaxt itirmədən birbaşa variantlar üzərindən başlayaq. Deməli, birinci sualda mətnin adı ola bilməz. 13 yaşlı Fatih, qoca Çınar. Burada təsadüfi qələbə yox, yəni düşünülmüş desək daha məntiqli olar. 1-ə 2-yə yaza bilərik. 2-də mətndəki Çınar obrazı ilə bağlı hansı fikir doğrudur? Burada diqqətlə baxsaq, Çınar obrazı mətndə tənəzzülə uğramış, yəni süquta uğramış bir sülalənin rəmzi kimi işlənmişdir. Yəni rəmzi mənasında idi. 3-də mətndə Şah İsmayılın təşkil almaq istəməsinin əsas səbəbi nə idi? Qazandığı böyük qələbənin və hədəfin sevincini ruhən əcdadları ilə bölüşmə ehtiyacı. 4-cü sualda Şah İsmayılın monoloqundan çıxan ən mühüm nəticə hansı idi? Burada diqqət eləsək, o, yəni vətənin bütövlüyünü babalarının qoyduğu yolun məntiqi nəticəsi sayırdı. B variantı. 5-ci sualda mətnin son əbzasına əsasən hansı fikir yanlışdır? Yazıb ki, sevincini, burada diqqət eləyib, yazmışdı. İndi ataları, babaları başlarını qaldırıb bu günü görəydilər. Yəni, burada təkcə anası və qardaşı yox, yəni bir növ hamı nəzərdə tuturdu. Ona görə C variantı yanlışdır. 6-cı sualda ixtisaslaşmada T D-yə çevrilir. İxtisaslaşma L da D-yə çevrilir. D variantında bir-bir ilə qarşılıq təşkil edən samitlər işlənməmişdir. 7-ci sualda Kənd Təsərrüfatı Naziri düz yazılmışdı. A variantı. 8-ci sualda hansı cümlədə əlavə işlənməmişdir? Burada həmci sözlərdə ümləşdirici söz işlənmişdir. 8-də D variantında. Yəni orada tələbə yoldaşlarım, köhnə dostlarım, bunlar yəni həmci sözlərdir. 9-da zaman zərfi yox idi. Yəni burada zaman zərfi olmadığına görə 9-da B olacaq. 10-da az, azal, azalt. Bunlar 2 dənə leksik. Mışla amda qrammatik. C variantı. 11-də, yəni ən xırda bir laqeydlik belə qəlbinə dəyir, ürəyinə toxunur. Ürəyinə toxunur, qəlbinə dəyir. Bu, belə deyim də, yaxın mənalı olar, sinonim. Bizdə antonim soruşur, bircə saniyə. Ürəyinə toxunmaq, könlünü almaq. Məsələn, işçilərin könlünü almaq, ürəyinə toxunmaq. Xəttinə dəymək, könlünü almaq. Bu, bir-birinin əksi olar. D variantı. 12-də, sahilə doğru can atan dalğalar, hansı dalğalar? Necə köpüyə çevrilir? Qayalara dəyərək, bu da yəni zəfli olur. C variantı. Təyin və zəfli. 13-cü sualda isim sifətin sualına cavab verir. Burada dəri kəmər, necə kəmər? Dəri. Bunu götürə bilərik. 14-də mürəkkəb cümlə deyil. O, dərslərini əla qiymətlərlə oxuyur, həm də asudə vaxtlarında idmanla məşğul olur. Bir dənə mübtədası var. 14-də D. 15-də hansı güclü külək? Axşamdan əsən təyin. Necə külək güclü? Bu da təyin. Külək mübtəda, yenicə zəflik, nə vaxt? Sakitləşmişdi xəbər. B variantı. Palçıq vulkanları mətnində də birbaşa keçək suallara. Yəqin mətni şagirdlərimiz diqqətlə oxuyub. 16-da diqqət eləsək, burada yazmışdı ki, palçıq vulkanların odlu lava əvəzinə palçıq püskürməsi fərqli cəhət idi. 17-də Qupkinin nəzəriyyəsinin tətbiqi nəticəsində Azərbaycan və Türkmənistanda yeni neft yataqları kəşf olunmuşdu. 18-də palçıq vulkanların səbəbləri haqqındakı fikirləri belə ümumiləşdirə bilərik ki, bütün alimlər, daha doğrusu alimlərin vulkanların yaranma səbəbi haqqında, yəni elmdə vahid bir qəti rəyi yoxdur. Fərqli fərziyyələr mövcuddur. B variantı. 19-da mətndə olduğu həqiqi mənada idi. Burada isə məcazi mənadadır 4 variant. Bizdən isə eyni mənanı istədiyinə görə həqiqiyə həqiqini götürəcəyik. Y variantında odlu oxlar. Oxlara od, yəni kinolarda bəlkə görmüsünüz, yəni oxlara od vurub atmaq olur həqiqi mənada. 20-də son 2 abzasına əsasən hansı məntiqi nəticə gəlmək olar? Vulkanlar təkcə geoloji hadisə deyil, həm də mühüm təbii ehtiyat və turizm potensialıdır. A variantını götürə bilərik. Ehtiyat və turizm potensialı hər ikisinə söhbət gedirdi. Beləcə sürətli bir şəkildə bütün belə deyim, sualların izahını verdik. Video faydalı olsa kanala abunə olmağı unutmayın. Təşəkkürlər.